Aziz dostlar, düşüncelerimizin hayatımıza təsirindən danışacağıq. Həqiqətən də nə düşünürüksə onu yaşayırıq mı? Bəzən nəyisə düşünəndə bizim həyatımıza çıxan həmişə mənə maraqlı olur. Mən bunu əvvəlcədən hiss elədim ki, bunu düşündüm, qarşıma çıxdı. Yoxsa mən bunu düşünərək cəlb elədim ki, bu mənim həyatıma çıxdı. Biz bu haqda ətraflı şəkildə bütün ürəyimiz oldu. Suallarımızı dəyərli qonağımıza ünvanlayacaq. Və efirimizin qonağı yazıcı, psixoloq, filosof, şərqşünas, teoloq Rövşən Abdullaoğludur. Rövşən bəy, sabahınız xeyir. Hoş geldiniz. Hoş geldiniz. Necəsiniz? Siz səhər buranı düşünə-düşünə gəlmişsiniz. Rövşən bəy, ümumiyyətlə, düşünmək deyəndə biz ilk olaraq nəyi düşünməliyik, nəyi anlamalıyıq? Bir də bilirik ki, alimlərin araşdırmalarına əsasən, insan beyni iki formada fəaliyyət göstərir. Bunlardan deyirlər ki, birincisi şuurlu düşüncə, ikincisi isə şuuraltı düşüncə adlanır. Şuurlu və şuuraltı düşüncələrimiz bizim həyatımıza necə təsir göstərir, onların həmçinin təsiri nələrlə bir-birindən fərqlənir? Öncə bir sərhədli burada qoyaq. Yəni, mövzumuza aid olan düşüncə nədir? Və məntiq, fəlsəfədə, psixologiyada deyilən düşüncə nədir? Çünki mövzumuzun düşüncəsi məntiq alimlərin və filosofların dediyi düşüncədən tamamilə fərqlidir. Yəni, həyatımıza təsir edən düşüncədən danışırıqsa. Düşüncə beynimizin hansısa məchul məsələni həll etmə cəhdidir. Məntiqdə, fəlsəfədə bunun izahını bu cür verə bilər. Yəni, mən bilmədiyim bir mövzunu araşdırıram, onu tapmaq istəyirəm. Beynimdə olan bildiyim məlumatları götürürəm, sintez edirəm, analiz edirəm, sonra bilmədiyim mövzunu tapıram. Bu, bizim mövzumuzdan xaric olan düşüncədir, düzdür? Biz danışırıq. Sanki elmi yaradıcı bir düşüncəyə bənzirəm, məhsuldar düşüncə. Alimlərin həyata keçirdikləri prosesdir. Biz də günümüzdə bəzən bu düşüncəyə müraciət edirik, hansı bir problemin, məsələnin həllində analizə, sintezə, nə bilim, silogizmlərə bunlar müraciət edir. Bu başqa bir mövzudur. Bəli, bizim mövzumuz olan düşüncə, həyat fəlsəfəmiz, həyatdan gözləntilərimiz, istəklərimiz, fikirlərimiz, özümüzün cəmiyyətdə, həyatda olan yeri barəsində olan konkret, belə deyim də, müddialar və düsturlardır. Həyatımıza təsir edən düşüncə də məhz bunlardır. Və biz də indi bunlardan danışmaq istəyirik, düzdür. Şuur və şuuraltıya toxunduruz, hər ikisi həyatımıza təsir edir. Düzdür, indi şuuraltı, biraz deyirlər, köhnəlilmiş bir psixoloji termindir. Bunu başqa terminlərlə əvəz edirlər. Hər bir halda mahiyyəti dəyişmir də. Ümumi olaraq, şuur və şuuraltını bir istəyirəm izah edeyim, sonra keçək bunların həyata təsirini. Belə bir misal göstərim. Məsələn, mən ilk dəfə maşın sürməyi öyrənirəm. Bu vaxtı maşın sürmək mənim üçün təbii ki, çətin alınır. Maniyələri necə keçim, sağa dönüm, sola dönüm. Ancaq bir müddətdən sonra maşını sürmək artıq məndə bir avtomatizmə gəlib çıxır və mən düşünmədən bunları başlayıram həyata keçirməyə. Bu bir növ refleksə keçir. Bunu idarə edən, bəzən mənim fikrim başqa bir yerdə olur. Görürəm ki, evə çatdım, işə çatdım. Bax, bu yolu belə mən görmürəm. Bu haradasa şuuraltı olaraq artıq bizi başlayır idarə eləməyə. Başqa bir misal da deyim, bəzən bizlər şuurlu olaraq hansı bir şeydən qorxuruq, hansı bir mövzunu düşünürük. Ancaq mən onu gizlətməyə çalışıram. Bax, mən onu gizlətmə cəhdim, müəyyən bir müddətdən sonra o keçir şuuraltıya. Mən onu unuduram. O problemi keçirdiyim psixoloji travmanı nədənsə qorxuram, utanıram, çəkinirəm. Mən onu unuduram. Ancaq baxmayaraq ki, unutmuşam. Onun mənim həyatıma, qərarlarıma, davranışlarıma təsiri başlayır davam etməyə. Belə bir örnək deyim, sən sanki çirkli çamaşırları hansı bir dolaba, hansı bir yerə qoyub gizlətmirsən ki, qonaqlar görməsin, sonradan onun yerini unutmuşsan, ancaq oradan gələn qoxu hələm də evdə qalıb. Və digər paltarlara da keçir. Digər paltarlara keçir. Sən həyatı diskomfort yaradır. Bu, şuuraltıdır. Deməli, şuuraltıda bizim qorxular yerləşir. Nə bilim, hansısa travmalarımız, komplekslərimiz, bütün o gizli dolablara yerləşdirdiyimiz hər bir şey oradadır. Gizlənsə də öz işini görür. Gizlənsə də öz işini görür. Axı, belə bir deyim də var ki, nədən ki qorxursan, o sənin başına gəlir. Bəs bu da mı şuuraltıdan gələn bir anlayışdır? Əslində, məsələni mən daha dərindən deyim. Gələcəm sizin mövzuya. Lap əvvəldən bütün hamı, alimlər, mütəfəkkirlər, adi insanlar belə, bunlar görüblər ki, düşüncə bunların davranışlarına təsir edir. Yəni, sadə bir örnək deyim, bir limonu təsəvvür edin, küt bıçaqla limonu kəsirsiniz.
onun suyu sıçrayır. Biraz cəhd edəndən sonra bir küt bıçaqla bir dilin kəsdiniz və onu götürüb ağzınıza qoyursunuz və başlayırsınız onu çeynəməyə, düzdür? Mən bunu deyəndə ağzınızda bir... Əlbəttə ki, dərhal. Bəli, müəyyən proseslər getdi. Yaxşı, burada limon yoxdur. Necə oldu ki, ağız suyu ifraz olundu və sizin bədəninizdə o proseslər getdi? Bu hamısı düşüncə və fikirdir. Bunu əvvəldən hamı görüblər, hamı bunun fərqində olub. Ancaq zaman keçdikcə, insanlar baxıb görüblər ki, düşüncənin gücü daha dərindir və daha böyüdür. Yəni, düşüncə həyatıma təsir eləyə bilir. Məsələn, bəzi eksperimentlər var. Orada baxıb görüblər ki, eksperimentdə o eksperimentatorun gözləntiləri, eksperimentdə olan siçovullar, sonra baxıb görüblər orada olan hansısa insanlar doğruldur. Yəni, kimin gözləntisi daha güclüdürsə, nəticə ona uyğun gedir. Yəni, eksperimentə aparan insanın gözləntisi eksperimentin nəticəsinə təsir edir. Nə qəribə. Bu cür eksperimentlərdən sonra, şəxsi təcrübələrdən sonra baxıb görürlər ki, bizim gözlənti həyatıma təsir edir, digər insanlarla ünsiyyətimə təsir edir. Yəni, bir növ sən yaradılışı hansısa bir gizli siqnallar ötürürsən və o da sənə başlayır qarşılıq verməyə. Qorxu da həmən mövzudur. Yəni, mən daim düşünürəm ki, məsələn, maşınımı mən qəza edəcəm. Bütün yol boyu bunu düşünürəm. Təbii ki, bu düşüncə sonunda həmən nəticəyə də gətirib çıxardır. Və yaxud da ki, mən həyatdan gözləntim necədir? Məsələn, gələcək kariyeram barəsində, məsələn, fikriniz necədir? Deyirsiniz ki, mən işdən çıxardacaqlar, məndə alınmayacaq, yoxsa mən bacarmayacaq. O bədbinliyi mütləq ki, taleyinə çevirirsən. O bədbinlik avtomatik olaraq sizin həyatınızda da təsir edir. Və eyni tipdə insanlar gəlib sizi tapacaq. Və müdür hansısa bir şəxsi qovmaq istəyəndə o elə gəlib sizin üzərinizdə duracaq. Ona görə həyat sanki belə bir sistem üzərində qurulub. Sən necə həyatdan gözləntin varsa, həyatda çalışır sənə gözləntin və doğrulsun. Bu bir növ iki başlı bir rabitədir. Yəni, sən yaradılış sisteminə təsir qoyursan və yaradılış sistemi də sənə təsir qoyur. Mən bəzən bunu deyirəm ki, yaradılış sistemi çox pilləli bir oyuna bənziyir. Məsələn, sinifdə əgər birinci sinifin suallarını, testini şagird layiqincə versə, keçir ikinci sinifə. İkini verir, üçə keçir. Həyat da eyni o cürdür. Sən həyatda qabaqla çıxartdığı kiçik şansları düzgün dəyərləndirsən, həyat qabaqla böyük şanslar çıxardacaq. Onu dəyərləndirirsən, başqa imkanlar çıxar. Sanki sən bəyan edirsən ki, mən buna hazıram. Mən hazıram və bu imkanları da mən verdim. Yaradılış sistemi sanki baxıb görür ki, sən yaxşı bir şagird kimi öz dərslərini çalışıb, imtihanları verirsənsə, səni yuxarı mərhələyə qaldırır. Məsələn, bizim qabağımıza çıxan hansı şəxslər olur. Deyirəm, mən təsadüfən filan kəsi gördüm. O sonra təsadüfən mənə hansı bir işi təklif elədi və mən ondan sonra gəldim İctimai TV-nin filan verilişində aparıcı oldum. Və yaxud da burada sonra kimsə məni gördü, gördü ki, yaxşı çıxış eləyirəm, yaxşı aparıcıyam. Zatən də yaxşı aparıcı olmaq üçün, deməli, siz birinci sinifin hansısa imtihanını hazırlayırsınız da, düzdür. Ondan sonra kimsə mənə təklif elədi, başqa bir layihə gəldi. Yəni, həyat bu cür səni başlayır qabağa aparmağa. Biz buna deyirik ki, düşüncələr həyata təsir eləyir, həyat da ona qarşılığı verir. Rövşən bəy, bir məqam maraqlıdır. Məsəl üçün, biz elə bir qaça-qaç dövrdəyik ki, informasiya həddindən artıq çoxdur. İstəyirsən, hər şeyi öyrənəsən, bu, o. Və hətta sənin qarşına hansı məsələ də çıxanda iki tip insan olur da. Kim ki, təmkinlə dəyərləndirir, kimsə isə vurnuxaraq, qaça-qaçla. Bax, hər iki insanın həyatdakı aldığı nəticə necə olur sizcə? Əslində, bizi qaçırdan düşüncələrimizdir. O da düşüncədir. Yəni, məni heç kəs qaçırtmır. Məni qaçırdan, beynimdə olan o qamçını vuran düşüncələrdir. Mən o düşüncəni tapmayana qədər və onu orada bloklamayana qədər mən həyatda qaçacam. Mən bunu bir örnəklə tamaşaçılara da başa salam. Təsəvvür edin, trasta 3 dənə zolaq var da, düzdür. Sol zolaq sürətli və ötmə zolağıdır. Orta zolaq, orta sürət. Kənar zola 60 ondan aşağı sürətlə gedirsən də. Yəni, sanki. Sən əgər sağ zolaqla gedirsənsə, arxadan heç bir maşın gəlib sizi tələsdirməyəcək, düzdür. Sən ortaya keçirsənsə, sənin stresin biraz daha çox artır. Çünki bilirsən ki, arxadan gələn maşını da nəzərə almalısan. Yox, əgər sən sol birinci zolağa keçdinsə, sənin bir diqqətin qabaqda olmalıdır, bir diqqətin qabaqda radarda olmalıdır və sən o qədər sürətlə getməlisən və beynində sənin daim bu fikir olur ki, biraz asıda sürərəm, arxadakı gəlib məni ötmək istəyəcək, mən daha sürətli getməliyəm. Bizim həyatda insanları böyüləm 3 qrupa. Bəziləri gedirlər, o sağda birinci zolaqda rahat, təmkinli, asıda kofesini içər, gəldi, heç ara qaçmır, heç ara tələsmir, qazanc haqqında o qədər çox düşünmür.
karyerada inkişaf bunu, yəni bu sürətlə nə qədər gedərəm, gedərəm. Bunlar birinci zolaqda olan insanlardır. Orta zolaq, zolaq artı biraz sürətli qaldırırsan, bir qrup insanlar var, hansı ki get-gedə insanların çoxu gəlib dururlar o birinci sol zolaqda. İndi bu yoldan yola çıxaraq onda belə bir sual yaranırdı. İnsanlar yolu necə, nəyə əsasən seçirlər? Yəni, dolayısıyla bizim mövzuya şamil eləsək, düşünmə prosesimizə bizim təsir edən amillər nələrdir? Tamam. Biz necə, nəyə əsasən? Məsələn, siz birinci sağ zolağında gedirsiniz, sizi sol zolağa keçirən nədir? Bu, budur. Mən çatmalıyam, yubanacağım, yubansam bu problem olacaq. Biraz sürətli getirməliyim, ona görə sola gedirik. Müasir insan necə düşünür? O deyir ki, bu dəqiqə rəqabət dövrüdür. Əgər mən öz işimdə maksimalist olmasam, birdə olmasam, kimsə gələcək mənim yerimə çıxacaq. Ona görə mən xəstə olsam da, nə bilim, nə qədər problemim olsa da, yuxumdan kəsirəm, aləmə diqqətdən kəsirəm, övladıma baxmıram, dostlarla ünsiyyət eləmirəm. Qısacası, hər bir şeydən kəsirəm, qoyuram işimə, kariyerama ki, mən o sürəti saxlayım. Röşəm, sol zolağı seçənlərin seçimləri bəllidir, bunun kifayət qədər bir əsası var. Ümumiyyətlə, bu seçimləri, bu düşüncələri biz nəyə əsasən, necə qaynaqlanır? Bu da bir xarakterdimi, doğuşdan gəlmə bir qabiliyyətdimi? O daim, o bayaq bir nümunə verdinizə, daim bədbin işə gedən, o müdür kimsə çıxarmaq istəsə, məhz o şəxsin həmin insan olacağı obrazı. Onlar necə formalaşır? Bu həyat bizi mi buna gətirir, bizi daha pozitiv düşüncə sahibi eləyir, daha negativ düşüncə sahibinə çevirir? Bu necə baş verir? Onu formalaşdıran cəmiyyətdir. Bəzən xarakterlə gəlir. Bax, elə adamlar var ki, bu adamlar maksimalist insanlardır. Bunlar deyir, ya hər şey, ya heç nə. Və bunlar pedantil olduqlarına görə işin üstündə həssasdırlar. Gecə ama həyatdan da həzz almırlar. Onlar həyatdan həzz almırlar. Yəni, mən demirəm, bu birinci yol yaxşıdır. Diqqət edirsiniz. Bəli. Əslində, bu sol yolla getmək həyatın dadını bizim əlimizdən alır. Mən yoldan onu ağaclara baxa bilmirəm. O qədər sürətlə gedirəm. Yanımda olan insanla ünsiyyət eləyə bilmirəm. Mənim fikrim bir dənə oradadır ki, mən böyük bir sürətlə getməliyəm. Arxadakı maşınlar məni gəlib ki, vaxtı itirirəm. Əgər mən sağ yolla getsəm. Mən yaşamıram, belə deyəndə. Biz əslində deyirik ki, orta yolla getmək lazımdır. Sənin sürətin stabil olmalıdır. Yaxşı, məni qaçırdan nədir? Bu maraqlı bir sualdır. Psixoloqlar bu. Belə deyim də, 20-ci əsrin əvvəlində olan psixoloqların pasientləri ilə müasir dövrdə olan psixoloqların pasientləri arasında ciddi şəkildə dəyişiklik olur. Psixoloqların özündə də. Psixoloqların özündə də problem olur. O heç, həmişə olduğu kimi. Onlar da insandılar. Ancaq pasientlər də dəyişir. Və biz baxıb görürük ki, müasir dövrün insanı cəmiyyətin ona sırdığı o yalançı süni dəyərlərin altında başlayır əzilməyə. Onlardan biri də budur. Yəni, cəmiyyətdə böyük bir dənə rəqabət hissi var və sən bütün, belə deyim də, hüceyrənlə o rəqabəti hiss eləyirsən. Bax, gedirsən Amerikaya, bir də Avropa ölkələri. İnanın, bu ölkələrdə belə vəziyyət fərqlidir. Məsələn, Almaniyada bunlar demək 6 bazar işləmirlər, konkret bir vaxt var. O vaxtda sən dükanda olsan belə, dükançı deyir ki, yəni burdan çıxmalısan da, mən qapını bağlayıram. Amerikada məsələn o cür deyil. Orada daim rəqabətdir. Müştəri varsa birə kimi işləyəcək, iki. Eyni zamanda bizdə də o cürük. Yəni müştəri varsa gecə yarısına kimi, yəni biz işləyəcəyik. Deməli, cəmiyyət bizi rəqabətə vadar edir və sən də məcbursan ki, o rəqabətdə geri qalmamaq üçün çalışasan. Və öz sərhədlərini sanki keçmiş olasan. Sərhədlərini və gücünü aşırsan. Yəni, bəli, sənin bir güc, yəni normal insan necə eləməlidir? O vaxtını bölməlidir, adekvat olaraq bölməlidir. Sənin həyatında ailən olmalıdır. 8-8-8-8-də 24 saat. Bəli, yuxun olmalıdır, istirahətin olmalıdır, əyləncən olmalıdır, özünə vaxt ayırmalısan. Məsələn, sonuncu dəfə mən bunun sualı tez-tez verirəm də, nə vaxt kitab oxumusunuz? Məsələn, ümumiyyətlə də mən insan, dünən. İndi yox, sizlər məsələn bu işin belə deyim də, bilirəm ki, mütaliəsiz bu işin içində olan adamsınız da. Ümumi olaraq soruşuram. Deyə öz əyləncəmizə, şəxsən özümüzə nə vaxt vaxt ayırmışsın? Özünə nə vaxt vaxt ayırmışsan və sonuncu dəfə nə vaxt kitab oxumusan? Cavab budur, vaxt yoxdur. Yəni kitabdan kəsməli deyilik. Özümə vaxtdan, yəni nə vaxt özündən soruşmusan ki, necəsən? Yəni bəzən olur ki, indi yan-yan bir yerdə həmkarsınız da, bir-birinizi daha yaxşı tanıyırsınız. Nəinki özünüzü. Düzdür? Özünə bələd deyilsən. Öz istəyin nədir? Ümumiyyətlə həyatdan, məsələn, siz bunu istəyirdiniz, bura gəldiniz. Bəzən mənim, məsələn də indi bu ritorik sualdır. Bəzən olur ki, bəzən olur ki, mən başqa bir şey istəyirəm. Arzularım başqa bir şey olur. Mən başqa bir şeydə zövq alıram. Ancaq gəlib bura çıxmışam. Yəni sən burada olmalı deyildin də. Bir özündən soruşmusan ki, sən ümumiyyətlə də bir Azər olaraq həyatda nə istəyirsən? Bundan zövq alırsanmı və yaxud da yanında olan o dostun, sən istəyirsən o ilə dostluq eləyəsən, yoxsa
Cəmiyyət səni məcbur eləyib ki, bununla bir dost olasan, həmkar olasan. Bax, özümüzə sonuncu dəfə nə vaxt demişik ki, Azər, həyatda nə istəyirsən? Məmnunsan həyatından. Bu sualı, yəni biz uzağı dostuma verərəm, onu dinləyərəm. Yaxşı, Azər, sən sonuncu dəfə özünü nə vaxt dinləmişsən? Öz problem ver, bir oturub danışmışsan. Röşən Bey, bir neçə əvvəl bir paylaşım etmişdim Instagramda. Sanki eyni həmin post danışır bugün ki, sonuncu dəfə özündən nəyə üzüldüyünü, nəyə sevindiyini xəbər almışsanmı? Necə sən sualı özünə ünvanlamışsanmı? Bu da bir enerjidir, yəni, deyəsən. Bu həyatın test drive-ı yoxdur da. Biz nə qədər yaşayırıq da? Bir dəfə yaşayırsan, ancaq onu elə yaşa ki, həyatdan həzz alasan. Biz həyatdan həzz almırıq. Bəzən olur ki, yolu o qədər avtomatik gedib gəlirsən. Nəsə səbəb olur, yarı yolda saxlayırsan, düşürsən. Deyirsən, burada bu dükan var imiş ki. Nə gözəl dükandır, mən hər gün bunun yanından keçirəm, ancaq bu dükanın ümumiyyətlə mən vitrinini görməmişəm. Qonşumuzu tanımırıq, nə bilim, ailədə övladlarımızı tanıyırıq, tanımırıq. Bəzən belə bir tez-tez valideynlər sual verir ki, elə bil ki, evdə yad bir insanla danışıram. Təbii ki, biz 16 il, 18 il o övladla oturub dərinləşməmişiksə, yad olacaq. Ən böyük yadlıq odur ki, biz özümüzdən yadlaşırıq. Özümüzdən yadlaşmaq, inanın ki, bu yolu sən bilmirsənsə, kimlə gedirsən, sənin problemin tez-tez olacaq və elə problemlər olur ki, adam özündən gözləmir. Bəzən dostu olur, bir çətinlikdə dostunu sınıyırsan, deyirsən, keç bundan gözləmirdim. Yəni, o gözləmirdim sözünü bəzən biz özümüzə tez-tez deyirik ki, mən özümdən gözləmirdim, burada qaçdım, burada hücum etməliydim. Özümüzü tanımamaqla burada, bağlı olan amillər. Ona görə ki, biz özümüzə vaxta ayırmırıq. Ona görə, bir insanın həqiqətən o zolaqların hansındadır, bu həyatından həzz alır, düzgün həyatını gedirmi? Onun konkret standart sualları var da. Onlardan biri özünə vaxt ayırırsan mı, kitab oxuyursan mı? Məsələn, kitab oxumaq balaca bir şey deyil. Sən onu oxuyanda elə orada mövzular olur. Oturub deyirsən ki, burada mənəm. Və kitab səni düşünməyə vadar edir. Və sən başlayırsan həyatı bir dənə kənardan yaşamağa. Belə bir psixoloji metodlar var. Düşüncələrin yazılması. Mən onu yazmışdım sual, amma çox təəssüf ki, vaxtımız bitib. Yoxsa vaxtımız olsaydı, inanın ki, hələ biz bir yarım saat sizə icazə verməzdik getməyə. O ayrıca girəli o mövzuya, yaxşı? Çox təşəkkür edirik. Söhbətimiz hər zaman olduğu kimi çox maraqlı oldu. Əziz tamaşaçılarımız, efrimizin qonağı, yazıcı, psixoloq Rövşən Abdullaoğlu idi. Bizim isə bugünlük və şəxsən bizim ikimizin bu həftəli efrimiz artıq sona çatır.